1917-ci ildə Rusiyada baş vermiş fevral inqilabı nəticəsində Rusiya devrildi. Ölkədə tsarizmin məzlum vəziyyətə saldığı xalqların milli hərəkatı başladı. Məhəmməd Əmin Rəsulzadənin başçılığı altında 1918-1920-ci illərdə Müsəlman şərqində ilk dünyavi demokratik dövlət yaradıldı. Müstəqil Azərbaycan Cümhuriyyəti qısa ömründə böyük nailiyyətlər əldə etmişdi. Azərbaycan müvəqqəti hökumətinin ilk başçısı Fətəlixan Xoyski olmuşdur. Azərbaycan Demokratik Respublikasını rəsmi surətdə tanıyan ilk dövlət Osmanlı dövlətidir. Həmin hadisə 4 iyun 1918-ci ildə baş vermişdir. Azərbaycan Demokratik Respublikası gərgin və mürəkkəb ictimai siyasi şəraitdə 23 ay fəaliyyət göstərə bildi. 1990-cı ildən bəri Respublika günü dövlət bayramı kimi qeyd olunur.